İndi fərqə bax. Fərqə bax. Gördün? Gözəl. Fərqə bax. Yo, fərqə bax. Gözümə nə inirdim bəs? Gözə də elə eyni skoçla. Bacı, bacıvuz təzə metodlar tapıb. Bacuz. Son açılırdı. Yedimdən çıxır. Mənim gözüm bu boyda dövür. Az belə vırırlar da. Nə gülürsünüz? İnternetdən götürmüşəm də. Yapışdırır ağzını açır belə. Ha. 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 Gözü. Burada haylaşırın. Gözü. Neyse. Gözde.